Salam, hər vaxtınız xeyirli olsun. Dəyərli Legionun fəxri telelayihəsinin izləyiciləri, hər birinizi xoş gördük. Bu günlərim sizləri Bərdə rayonundan salamlayırıq. Təbii ki, Legionun fəxri telelayihəsinin çəkilişi üçün biz bu günlərim bu rayonu üst tutmuşuq. İrəlidəki süjetimizdə isə siz həqiqətən də Bərdəlilərin və ətraf rayon insanları, o cümlədən doğma Kəlbəcər cəmaatına xeyirxah əməlləri ilə yadda qalan şəxsi tanıyacaqsınız. Sizi çox intizarda saxlamayaq və müsahibimizi sizə təqdim eləmək üçün yollanaq Bərdə rayonunun Qaradağlı kəndinə. Görüşərik. Değerli izleyiciler, biz ben nihayet ki Bərdə şəhərində söz gedən bizim sujetimizin qonağının kapısındayıq və təbii ki sizlərə bəli dediyim kimi sağ olun, var olun əsərin belə deyək qəhrəmanı həmən sözünlə, özünlə, danışığınla, duruşunla Bərdə və Kəlbəcərlilərin ürəyində tax quran şəxsi gördüyümüzə sevindik. Xoş gördük sizi. Qısaca da olsa, belə deyək, sizi qısaca da olsa, yəni qonaq kimi qəbul elədiyinizə görə bizim bu müsahibənin vaxt ayıracaqsınız təbii ki. O vaxt ayırdığınıza görə əvvəla təşəkkürümü bildirirəm. Minnətdaram. Çox sağ olun. Sağ olun. Bizim regionun fəxrinin artıq demək olar Bərdədə üçüncü insansız və apardığımız araşdırma bunu əks etdirir ki, həqiqətən də bu Bərdədə həm Kəlbəcərlilərə, həm də Bərdəlilərə çox böyük xidmətiniz olubdur. Qısaca da olsa hələ sizi tanıyaq, qısaca da olsa. Mən Ümmamedov Əlzami Yunusoğlu, Kəlbəcər rayonu, başlı belə ərazi nümayəndəliyin, Alırdalar kəndində dünyaya gəlmişəm. Orada ailə qurmuşam, kolxozda işləmişəm, məcburi köşkün düşəndə iqtisadçı kimi gəlmişəm. Çox detaylara girməyək. Qısaca Əlzami müəllim. Bəli. Elədir mi? Yox, heç Əlzami də olsa problem yoxdur. Bəli, Əlzami müəllimi qısaca da olsa tanıdınız, daha ətraflı süjetimizi izləyin. Əlzami müəllim haqqında bütün argumentlərə toxunacaq. Buyuraq, keçək. Buyur, xoş gəlmişsiniz. Şöyle de qeyd etdiyim ki, mən əslən Kəlbəcər rayonlarım. Və məcburi köçkün olduğum müddətdə köçkün düşüb gəlmişik. Yəni Kəlbəcər rayonunun başlı bir nümayəndəliyinə Alırdalar kəndindən adan olmuşam. Hətta olar ki, Kəlbəcər səcələrində və adına da kitab var, Kəlbay Fərəşin nəvəsiyəm. Yəni, belə deyək, tarixi bir şəxsiyyət olan bir yerdən gəlmişəm. Biz gələndə burada Kürün meşəsində gəldik. Mənim özüm o vaxtlarım işləyirdim. Kolxozda baş iqtisadçı işləyirdim. Gələndən sonra da icra nümayəndəsinə Mavin işlədim. Sonra səhətimlə bağlı uzaqlaşdım. Hal-hazırda hüquqi xidmət göstərirəm. Uzun illər məhkəmə işlərindən nümayəndələr kimi çıxmışam, hüquqi xidmət göstərmişəm. Və hüquqi xidmət göstərdiyim müddətdə sözün həqiqi mənasında 100 dənə işə çıxmışamsa, deyərdim ki, onu 100-100 o işi udmuşam. Çünki mən heç vaxtlarım kimisə aldadıb yalan danışmamışam. Ona görə də cəmaat həqiqi mənada məni çox istəyir. Deyim ki, əgər siz mənim o işlədiyim otağa baş çəksən, görərsən ki, çəkdim. Bəlkə də hələ az adam var, getmişdi. 30-40 adam gəlir hər gün. Şəhid ailəsi, qazi, mən onları təmənnasız, yəni bir manat deyərəm ki, Allah bilir ki, almadan yola salıram. Və sahibkaram, dövlət qeydiyyatına keçmişəm, hüquqi xidmət göstərirəm. Mən Kəlbəcər rayonundan adam olmuşam, ilk birinci sinifə Kallanı kəndi orta məktəbində getmişəm. Sonra Qarancalı kəndi orta məktəb bitirmişəm. Ondan sonra vermişəm məktəbə oxumuşam. Mən hərbi xidmətə də gec getmişəm. Yəni oxuduğum məktəbə görə.
Ve sonra gelenden sonra, hərbi xidmətdən qayıdandan sonra üzr istirəm, ailə qurmuşam ve kolxozda köməkçi mühasib kimi işə başlamışam. Belə deyək, mən bu yaxınlarda getdim Kəlbəcər rayonuna. Mən getdim evimizi, özüm çəkdim telefona. Və digər evləri kəndidə. Amma nəyi çəkdiyimi təsəvvür etsəm mən bilmədim. Allaha and olsun, orada nəyə baxdığımı da bilmədim. Sonra çəkdiyim videolara baxanda, inan Allah'a orada gördüm ki, bu filan şeylər düşübdür. Təsəvvür etsən evimizdən bircə şey qalıbdır. Üzr istəyirəm, uşaqların beşik, ovaların beşik deyirdilər, dəmirdən. O qalıb. Qalanı yanıb, dağılıb, talanıb. O elə, üzr istəyirəm, məndir və sonra övladım da getmişdi. Həmin beşiyə baxıb ağladı. Nə xatirə qalmış? Oranın hər daşı insan üçün xatirədir. Hər burağı xatirədir. Məsələn, tanımayan yoldaşlar vardı ki, cavan olubdu, oradan çıxıbdı nümayəndə. Biz ondan gedirdik. Deyir, buraxala deyirəm ki, orun biraz irəli get, bulaq var. Deyir, sən nə bilirsən? Deyirəm, ay qadın amcam. Bunu unutmaq olar. Falan təpəni çıx, bax, orada daş var. Oturacaq üstü, ya yastı, ya uzun. Nə yaddan çıxartmaq olar? Oranı gözəl Xıdır nəbi keçirilirdi. Gözəl aylar vardı ki, digər il axır çərçənməsindən onu söhbət eləməyə dəyməz ki, nə qədər şey keçirdi. Bu cür xəstəliklər yox idi. Cənab Prezidentimiz, Ali Başkomandanımız, Allah ona ömür versin, şəhidlərimizə Allah rəhmət eləsin, onların qarşısında baş əyirəm. Qazilərimizə Allah kömək olsun. Onların sayəsində biz o torpağı ziyarət elədik. Mən oradan, atam burada vəfat eləyibdi, ölənizə rəhmət, mən onun orada kətdən torpaq gətirib o məzarlara payladım ki, heç olmasa ruhları şad olsun ki, hörmətli Prezidentimiz və şəhidlərimiz o torpağı aldı, bizə verdi. O şəhidlərin qanı bahasına başa gəlib, qadınam sən. Orada hansı xatirədən danışmayayım mən? Orada adi heyvana gedib qoyun quzu otarıdıq, hansından danışmayasan? O qoyun quzunun mələşməsi, o cəmaatın, kəndin içində dururam. Kənd xarabadır, heç nə yoxdur. Amma Allaha and olsun, elə bildim ki, o evdən məsələn kətdə yaşayan aqsaqqallardan filan kəs çıxacaq. Məsələn, Əkbər kişi çıxacaq. Əyyub kişi çıxacaq, aşağıdan əslan kişi çıxacaq, Qulu baba rəhmətli çıxacaq, Allah hamısına rəhmət edir, badları şəhidmə rəhmətə gedirlər. Amma o kətdə adam darıxmır, o xaraba kətdə darıxmırsan ki, elə hiss eləyirsən ki, haradansa adamlar yaşayacaq, yenə kənd qaynayacaq, bəli, inşallah da qaynayar. Mən belə düşünürəm ki, qələbə çalmışıqsa, cənab Prezidentimizin, Ali Başkanımızın sayəsində, bəli, kəndimiz yenə həmin Xıdır Nəbi, bayramın keçirəcək, axır çərçənməsi keçirəcək, yeni ilin keçirəcək, ən müqəddəs bayramımız olan müstəqillik günü qeyd eləyəcək. Bunu biz orada qeyd eləyəcək Allahın izniylə. Deməli, mən hələ birinci sinif hazırlaşırdım getməyə. Rəhmətli atam mənə apardı, xallanlıya Sultan müəllim vardı, Allah rəhmət eləsin, məktəb direktoru. İndi birinci sinifə getməyəmə. Oradansa Sultan müəllimə deyirim ki, yox, mən ölüm, mən bu il birinci sinifə gəlməyim. Dedi ki, yox, gələsən. Deyirəm, yox, sən o gəlməyəcəm. Deyəndə atam qayıtdı ki, Sultan müəllim, yox, bu il vaxt verir. Dedi, niyə? Dedi, o uşaqdır, sən öl, dedi. Qoy o düz sözün tutmağı öyrənsin, böyüsün. Siz təsəvvür edirsiniz, mən bir il birinci sinifə gec getdim ki, heç nə, o uşaq, 6 yaşlı, 7 yaşlı uşaq, məktəb direktoruna sən öl, dedi ki, sən öl, gəlməyəcəm. Təsəvvür edirsiniz, o vaxtlarım uşaqları nə tərnümünəvi tərbiyyə hazırlanırdı ki. Getmişdim qoyuna bir dəfə də, gördüm qoyun otlayır, payızın günüdür, gün davarı xoşal yataram, onu da başımı qaldırdım ki, heyvanı canavar qırır. Ay aman, ay dad, axşam gəldim heyvan nə əzir? Harada sən, 10-12, baş gəldim heyvan nə əzir? Nə oldu, ay bala, heyvan hanı? Dedim ki, vallahi bilmirəm, başımı qaldırıb ki, canavar çüyümacın, hərə bir qərə, hərə bir qərə qaçıb. İnanırsan, o 4-5 para kənd vardı qonşuluqda, o heyvanlar, kəndin heyvanı onlardan düzdə toplandı, cəmaatın heyvanı. Xatirə, uşaq xatirələri çoxdur, yaxşı yoldaşlarımız vardı, çıxırdıq, məsələn, el qoruq deyirdik, bu aran zonasındakı kolxozların qoyun heyvanları ki gəlirdi, uşaq kimi çıxırdıq, yerin qorunması, piçən əlindən çalmaların qorunması çalışıb kömək eləyirdik. Orada aqsaqqallar bizə buyururdu. Aqsaqqalla cavab qaytarmaq nədir? İndi hər əlində bir telefon, heç başını qaldırıb bağmır. Gedir, otursa çayxanada. Görürsən ki, oturub 3 dənə cavanlı, söhbət eləməyə oturub. Amma hər əsə oturub vapçapın üstündə və yaxud da telefonun üstündə döşüyürlər.
Bu düz deyindir ki, həyatımızın reallığıdır. Ancaq, əvvəllər kənddə, əgər kim məndən böyük, bizdən böyük yaşda kim vardısa, o gələndə çəkinirdik, özümüzü yığışdırırdıq, oturmuşduq da dururduq. Belə bir uşaqlığımız olur. Hətta bir dəfə də at vardı, dağınki at idi, üzr istəyir, meşşah idi, ulaq idi. Bu atımızı çılpaq mindim, çapdım. At da bəlkədən atı. Atı yığışdıra bilmədim, yıxıldım, qolum qırıldı. Yazır Əhmədli, atam gəldi, məni maşından apardılar sınışıya. Dedi, ay bala, o atı yəhəriyə minəydin də? Niyə çılpağa minirdin? Dedim, ay atan, həm, vallahi, indi bir şeydim, qırılayacağı da hiç eləməzdim. Yəni, ümumiyyətlə, hansı xatirələrdən danışasan? Yoldaşlar vardı, indi çoxu taşlarda rəhməti gedən də var. Allah rəhmət eləsin. Yaşayan da var. O vaxt Kəlbəcərdən çıxdığımız aqsaqqalları qayıdıb görməyəcək. Deyərdim ki, 100-95%, 99% vəfat edib. Mən Əlcanın müəllimlə uşaqlıqdan elə bir ki, biz münasib olmuşuq. Bir-birimizlə elə bir ki, tanımışıq da o vaxtdan. Sonra da qismət gətirib, biz bir yerdə işləyəsi olmuşuq. 1994-cü ildə kənd icra nümayəndəliyinə Mavin gəldi. Bizim başlı bir kənd icra nümayəndəliyinə Mavin gəldi. Həmən vaxtdan 19-20 ilə yaxın biz bir yerdə işləmişik. İşlədiyimiz dövrdə də həmişə elə bir ki, əhalimlə biraz bu məcburi köçkünlük dövrü düşdü. O dövrdə əhalimiz rayonların kəndlərində uzaq məsafələrdə elə bir ki, yaşayırdılar. Heç bir sənət gətirməmişdi, heç bir elə bir ki, belə gəlmişdi. Da çılpaq, əyək yalın. Biz düşdük kəndlərə, rayonlara. Həmin sənətləri bunlarla kömələdik, nümayəndəliyi təzədən bərpa elədik. Ondan da əlavə elə bir ki, nə iş var idisə, hamısına da elə bir canla başına kömək eləyirdi, yoldaş kimi, ondan elə bir ki, bir nümayəndəliyin ikisi kimi. Bizim kənd rayondan çox ucqar yerdə yaşayırdıq, rayondan da aralı idi, yoldan da aralı idi. Biz əyək yalın da çılpaq gəlmiş, bu mənada ki, elə bil, nə elə adam oldu ki, bəlkə də heç uşağın da evdən götürüb çıxa bilmirdi. Gəldik Bəruzə keçəndən sonra, bildik ki, bizim kətdə çox cəmaat qalıb, elə bir əhali çıxa bilməyib qalıb. Orada da, indi bilmirəm, baxdınız, baxmadınız, Allah hamısına rəhmət eləsin, orada mənlər zağada qırmışdı onları. Onların da hamısına elə bir ki, nə dərəcədə kömək lazımdırsa, kömək əlin əzan məlim eləyibdir hamısına. Allah şəhidlərimizə rəhmət eləsin, Allah ordumuza dəyməsin, ordumuzu sağlasın, Ali Başkan komandamıza can sağlığı versin ki, torpaqlarımız işğaldan azad oldu, biz getdik torpaqlarımızı ziyarət elədik. Hələ elə bir ki, biz bu nümayəndəlikdə işləmədiyinə baxmayaraq, həmişə nümayəndəliyin elə bir ki, arxasında olur, kömək eləyib. Nə lazımdır, əhalimizə də kömək eləyir, cəmaatımıza da kömək eləyir. Biz ora getmək üçün bizə maşın lazım oldu. Bu işin burada tərgitdi, biz apardı, orada kəndi ziyarət elədik. O dağılmış evlərin, ondan idarə müəssisələrin çəkilişinə zada elə bir ki, bizlə getmişdilər. Onlar apardı, elə bir ki, çəkilişləri elədilər. Ondan sonra iki gecədə qaldı, orada gəldik. O vaxt bizim cəmaat heç evdən sənətlərini də götürüb gəlməmişdi. Həmən sənədlərin alınması üçün pasportların, məsələn, bu Bakıya gedib, Bakıdan arxivdən çıxardı, ya neyniyə, nə tərqiliyə, çox çətinlik vaxtlar idi, gedib getmək mümkün dəldi. Bu təşkil eləyirdi, Əzam müəllim təşkil eləyirdi, rayondan pasportlu gəlib, həftələrlə gəlib qalırdı burada Bərdədə. Ondan başqa rayonlara gedirdi. Orada cəmaatı elə bil ki, burada sənətin hazırlayıb verirdilər. Çox səmimi yoldaşdı, çox gözəl yoldaşdı. Əzam müəllim elə uşaqlıqdan vətənpərvər idi. Uşaqlıq dövründən çox vətənpərvər uşaqdı. Da məndən bir yaş çəkib balacadır, elə bir tanıyıram. Qonşu kənd idik, da elə bir ki, bir-birimizi tanıyırdı. Qonşu kəndlər hamısı bir-birini tanıyır da. Çox vətənpərvər. O mühitdə də böyümüşdü.
həmən vətənpərvərliyində elə gəldi, burada da yenə də davam elədi. Pandemiya dövründə özü öz elə bir ki, maddi dadından xalqa kömək elədi, yardım payladı. Mən də həmən o paylanışda mən də iştirak elədim. Özüm maşından düşdük qapı-qapı imkansız ailələrimizə elə bir ki, nə gücümüz çatırdı da onu elə bir ki, apardı, verdi. İndi aksakallıq da yox dərəcəsinə yenibdi. Ya indi zamanə edirmi? Ya indi nə tədirsə, çox belə deyək də, çətin bir vəziyyətədir. Qabaqda, qoy mən sənə bir epizod deyim, kolxozda işləyirdim. Kolxoz sədri mən işdə çıxartdı. Getdi rayona, mən həmişə düzlüyə sevən adam olmuşam, düzlüyü istəmişəm. Getdi rayona, bundan kolxoz sədrinin əməllə hərəkətlərlə ərizə verdim. Yoxlama gəldi, kolxoz yoxlandı. Yoxlama gələndə, ola ki, siz də tanıyırsınız. Rayonda Allah rəhmət eləsin, Əmrov əri var, doktor İsaq vardı, Kirvələr. O kolxoz sədri getdi, çıxdı onların yanına, dedi ki, bəs Azam Beyliyib, rəhmətli atam bilmirdi. Bilsən, heç vaxt qoymazdı. Bir də dedilər, İsaq, səni çağırır, doktor İsaq. Getdim, ta telefon zatı yox. Getdim rayona, Kirvə salam, dedi ki, o sədrinə nə işim var? Dedim ki, valla belə-belə, məni haqsız işdən çıxardıq, xəbərim olmadan. Dedi, nə oldu? Dedim, işimə bərpa oldum. Dedi, ondan da tərgit etsin. O bir kəlmə ilə mən o işi tərgit etdim və dedim, şikayətçi deyilə məsəbləki vermişəm. Yəni, o vaxtlarım bir aqsaqqalın sözü qan barışdırırdı. Hansısa bir kəndə gedirdik, toyda, yəni belədir də, adətən toyda cavanlar yeyir, içir, oyun üstə giləyləşir, dalaşır, əsəbləşir, bu olur. Belə olan halda görürdün ki, aqsaqqalın biri durdur əli. A, bu filan kəsin oğludur. İşiniz yoxdur, kəndin qonağıdır. Ayıbdır. Ələ xüsus bir ayıbdır sözü vardı. O ayıbdan utanmaq vardı. Amma indi kanallar var ki, qoy açıq deyim, 4-5 saat götürüb ayıbın qanmayanın verilişini verir. Elə bil, aqsaqqallar keçirilib arxa plana. O kənd ənənələri, adətləri keçirilib arxa plana, yox planına. Aqa baxlar, abişək bir arvat, qadın görəndə yer verirdin, yer durudun, aynənə buyur. Amma indi görürsən, ağır şey atır. Dələduduq edib. Mən Kəlbəcər rayonunda yaşadığım müddətdə, mən az yaşda yaşam, 30 yaşda yaşamışam yaxın. 30 il? Bəli. Deməli, Kəlbəcərdə mən hələ, belə deyək, kimsə kimə alladı, pul atdığını eşitməmişdim. Pul fırlatdığını eşitməmişdim. Mal fırlatdığını eşitməmişdim. Hətta, üzr istəyirəm, bəzi Laçın Kəlbəcər cəmatının oğruq vardı, mal oğruq eləyirdi. Onu tapıb olanda, aqsaqqal deyirdi ki, birdən şikayət olar. Allahın olsun olmurdu. Amma indi toyu aparırlar. Bu vəziyyətə gəlib çıxmışıq. Mən suçlu görərəm ki, televiziya kanalların ki, təbliğat zəifdir. Əgər hansısa bir adını çəkmək istəmirəm, şəxsi deyim, üzlənirək şəxsi, saatlarla efirdə oturduq. Bu belə boşandı, o elə boşandığını vaxt ayırdıqların, bir dəfə bir şəhid ailəsini o cür vaxt ayırsınlar da. Olmaz mı? Qarabağ qazisində vaxt ayırsınlar ki, evdə az yaşlı uşaq onu görüb qürurlansın. Ki, mən Koroğlu olacağım, necə qabaqda deyidi, üzr istəyirəm, uşaq vaxtı oyunu oynayırdıq, mən coş Koroğluyam, mən qaçaq nəbiyəm. Amma indi deyirlər, mən filan narkomana. Çox biabırçı bir vəziyyətdir. Mən səmmi deyirəm bu sözü ki, hüquq mühafizə orqanlarının da hamısı demək olmaz. Bəzi rayonlarda onlar nəyə yetsin? Gəlib deyəsin, deyir ki, sən evdə böyük yoxdursa, böyük özü narkoman olursa, polis neynəsin, prokur neynəsin? Sadəcə efirin güclü təbliğat olmalıdır. Mariflənmə çox zəifdir. Mariflənməni sırf dərəcəsindədir. Həqiqə, hüquq baxımından elə şeylər var ki, inzibati işlər var, digərlər ki, cəmiyyət onu bilsə, o işi görməz. Onu da demirlər. Necə olur boşananı, ərin evdə qoyub, ailəsini evdə qoyub qaçanı, 2 saat, 3 saat efir vaxtı ayrılır. Laçında, Kəlbəcərdə, Bərdədə, Yevlaqda köhnə yaxşı kişilər olub. Onların barəsində bir sujet hazırlanmır ki, gənclər özünü ona oxşatsın. Olmaz mı? Olar. Mən dəfələrlə nazirlərin qəbulunda olmuşam, sağ olsunlar. Hamısının qəbulunda olmuşam. Bilirəm nətər işlərinə.
Sağ olsunlar. Bu yıl ictimaiye sahip biz kaçanda, sen mi danışanda, şehirde gezme yol vurdu. Maşından gitme yol vurdu. Dalından elinden alırlar 93. yıllarda. Bunu da görmüşük. Bu vaziyeti de görmüşük. Bugünkü güne şükür. Bugünkü ictimai esayişin sakit olması çok güzeldi, çok rahattı. Bolluktu, dolanışık yakışıdı. İnsan istese kazanıp dolanabilir. İsteyen kazanıp dolanabilecek. Çetinlik de var. İş yeri zayıftı. Mesela bugün yarın deyirler ki 500 iş yeri açıldı veya 100 bin iş yeri açıldı. Ama çıkanı demirler. Çanı demirler, yeni iş yeri demirler. İşe götürülenin statikası verilir. Bu hal derdim ki düzlüğü. Sen umumi cemaatin sahini çıkart. Neşe nefer işleyir onu çıkart. Ne kadar işsiz de onu çıkart. Sonra onu müzakere ile de. Bu hallar mesela rayonlarda narazılıkla karşılanır. Ve çok maraklıdır ki, bugün de yanıma gelmiştiler. İkinci grup Qarabağ əhalisi, ikinci Qarabağ müharibəsini əhalisi ve əsir ve qazi ailesi var. Bunlar elə bir qəsdən incidilir rayonlarda. Qəsdən incidilir. Bu dəqiqə ən çox şikayet olunan nazirlik Əmək və Sosial Müdafiə Nazirliyidir. Onun yerdəki məşğulluq idarələrdir. İdarələrdir. Çox. Və bir də icra hakimiyyətlərdir ki, qaziləri, şəhid ailələrini deməli incitməklə məşğuldurlar. Hamısını demək olmaz, yəni çoxlu. Mən reallığı deyirim. Bu düz hal deyil. Əgər bu günlərim, üzr istəyirəm, mənim övladım, ya sizin övladınız, ya kimisi övladı, görürsək ki, bu qazi, şəhid, gözünün birini itirib, 24 kvadrat yer istəyir, deyir yer tapmıram. Bu düz deyil. Deyirlər ki, bir prezident gəlib Bərdədə icra başçısı işləyəcəksə, Tərtərdə icra başçısı işləyəcəksə, Ağcabərdə icra başçısı işləyəcəksə, onda bunlar buna nəyə gəl lazım idi? O prezidentimizin borcu əmir sərəncam verməkdir. Onun vəzifəsi icra eləmək deyil. Yəni bu çox biabırçı bir şəraitdir ki, yəni örnək olası gənclərimizə örnək olası işlər aparılmır. Aparanlar var. Var. Ancaq çıxaq Bərdə şəhərinə. Məni tanıyanlardan heç mən siz soruş gəlcan müəllimi tanıyırsınız? Və necə tanıyırsınız? Təbii ki, onu. Yox, pis mənada demirəm. Necə tanıyırsınız? İndi bir çiçəklə də yazılmıraq. Üç çiçəklə yazılmıraq. Mənim əlimdə nə var? Mənim əlimdə kağız qələmdir. Gəlir onunla. Məsələn, müraciətini hazırlayıram. Mən nə edə bilərəm ayrı? Düzü çoxu təmir olunur. Çoxu bəli, bunların müraciətləri təmir olunub. Xeyrinə olubdur. Gəlib təşəkkür edib. Hətta bir nəfər qazimiz var. Ayağının biri yoxdur. Gəldi yanıma ki, bir İşim var, ona gedeyim. Mən öz maşınla onu apardım, gətirdim. Və o problemin həll oldu. Yəni, deməli, biz cəmiyyət olaraq, prezidentimizə, dövlətimizə dəstək olaraq, hər birimiz bir insan kimi qazimizi, şəhid ailəmizə diqqətlə yanaşsaq, gənclərimiz də deyər ki, bax, məndə olsa məni belə əl üstə tutu gelir. Gənclər bundan örnək götürülməlidir. Gənclər baxır, YouTube'a, efirdən də danışma. Gənclər nədən nümunə götürsün? Düzdür, var yaxşı gənclərimiz var, məsələn, evdə onu çalışan, mübarizə aparanlar var. Amma azdır. Bu o demək deyil ki, məsələn, 1000 dənə gənc varsa bunun 100-ü belə olsun, 900-ü bunu çöyrəcək öz yoluna. Bu olmaz. Biz olan vaxtı kolxozlarda uşaq pulu verdilər və sovetlilər də verdilər. O uşaq pulu heç olmasa kişi işləməsə də ana o uşaq pulu ilə uşağa çörək alırdı, o ailə dağılmırdı. İndi hamı çalışır asan iş görməyə. Evlənən deyir ki, bir imkanlı yerdən evlənim. Kasıb da deyir, bir imkanlı yerə qız verim. Bunun da bu ailə dağılır. Yəni məqsədli ailə qurulur. Niyyətli ailə qurulur ki, mən filan kəsdən qohum olum, elə mənim oğlumu saxlasın. Və yaxud da ora qız versəm, yaman olar, ey. Reallıqdır bu. Bəlkə səhv deyirəm. Allahın da olsun, bu həqiqətdir. Amma iş yerləri olsa, iş yerləri bu həqiqi saxda statistika yox. Yalan statistikalar yox.
Qanunu obyektiv iş yeri olsa və uşaq pulu deyərdim ki, heç olmasa verilsə, gör nə qədər azalır. Çünki uşağın sayını artırırdılar, uşaq pulu da artıq alırdılar və o uşağı yönləşdirə bilirdilər ev yerinlə, torpaqla, məhli ilə. Amma indi bir sot torpaq almaq üçün 6-7 min pul lazımdır. İş yerdə yoxdur, bunu haradan almalısan? Getdikcə, oradan bir yaxşı çıxış oxudum. Orada yazıblar ki, əmi sözü unudulur. Xala ilə əmi sözü unudulur. Düz deyirlər. Biz 8 nəfər olmuş ailədə. Amma indi kimdən 8 nəfərdən söhbət edə bilir? Hələ onunla da yenə də boşanma sayılır. Qadınlar, məsələn, əgər bir uşaq olarsa, elə üzr istəyirəm, uşağın ana, uşaq bir-birinin üzünü görməsin deyək də, dünya gəlişin, 2 ildən bir çəkək. 10 il. 10 il. Əgər qadının 5 dənə uşağı olursa, 10 il o qadının da başı qarışır, o kişinin də. İndi bir uşaqdır. Gətirirlər, keçirlər də düzə. Niyyətli bayaq deyirəm, niyyətli. Və çox vaxt atan da qınamaq olmur. Ananın da qınamaq olmur. Onun imkanı yoxdur ki, o övladına torpaq alsın, ev alsın. Bu reallıqdır. Necə oldu ki, biz Kəlbəcərdən qaçıb gələndə? Gəldim, qarğı daxalda yaşadıq. Ailə uşaqla biz əl-ələ verdik, dolandıq. Bunlar işləyib dolana bilmir. Uşağı da valideyn özündə təzyiqi var. Əlcan müəllimin qızını al, oxuyubdur, səni saxlayacaq. Bu, real həyatımızdır. Seriallar bizim evdə televizorlar açılmır. O aksiomadır. Valideyn övladlarına niyyətli ailə qurdurtmasa, texnologiya aksiomadır. Yəni sevgi üzərində qurulan ailələr də dağılır. Sevgi, niyyətli də o da. Onun evdə valideynləri çox, mən o işdə iştirak eləmişəm, o proseslərdə çox iştirak eləmişəm. Deməli, bu proseslər sizin... Bəli, o çox iştirak eləmişəm. Deyir ki, ana deyir ki, olmaz, o qızı boşamazsa mən özümü öldürəcəm. Ya mən, ya bu. Oğlan da işləyib, saxlaya bilmir axıcı artıq. Yəni bu, məqsəd yönün ikinci də, iş yerləri olsa, onun biri işləyər. Fərqi yoxdur, ailə qoçaqdırsa işləyər. O ailəni bərf eləyər. Mən bu sözü sizə səmmi deyirəm. Qaçıb gələndə biz üç baş mal aldım, bir də qamış aldım. Mənim həyat yoldaşım. Yəni onunla başlamışsınız. Bəli, o inan Allaha, o südü üstün süzürdük, qatıq pendir eləyirdi. Altın o süzüləndə onu da qaynadırdan sonra o şücü deyil, şor kim olurdu. O şoru satırdıq. Uşağın rezin şəpti düşdü, itdi. Bir həftə biz onu almaq imkanımız olmadı. Nə oldu, bu ailə dağılmalı idi? Bu ailə dağılmalı deyil. O, normal ailədə böyüyürsə, onun valideyni, övladına təzik, yaxşı mənada, tərbiyə etmək bacarıbsa, o texnologiyanın orada aidiyyəti yoxdur. Nə də kasıbsın? Yox. Nə olur, şur, ət tapıram, pindir tapıram. Allahın birliyini and olsun, üzr istəyirəm, bir gün o həmin oğlum diş həkimidir, Əli həkim. Bax, bu Qaradağlıda bizim yeməyə şor, üstü şor olmadı, qoşudan biz onunla aldıq. Biz evi dağıtmalıydıq. Əgər insan istəyirsə, ailəni, işi, ailəni dağıtmaqla iş tapırsan, sən mi dedin? Ailəni dağıtmaqla, gəl. Yox, ailəni dağıtmaqla iş tapmaq olmur axı. Ya qadın, ya ki, fərqi yoxdur, ailəni dağıtmaqla iş tapmaq olmur. Sadəcə, qatlaşmaq lazımdır ailəyə. Telseriyala baxır, hə. O kinodur da, sən bunu bilməlisən ki, bir mənalı. O xəyalla yaşayan qadınlar var. Qadın, var. Çünki o evdə böyük görmüyor, tərbiyə görmüyor. Mən hesab edirəm ki, kasıblıqda qutarmaqla var ki. Sənin sumkanı götürüb 5 mantımı almaq nə qabahəti var? Zəhmət haqqı mı da? Necə qabahəti var? Gecələri tövsiyəm odur ki, işsizliyi bəhanə edib boşanmaya getməsin. O bekara söhbət. Bir övladı tapmaq üçün neçə evlər dağılır? Boğulub. Allah övlad verirsə, o övladı, atalı, analı övladı ki, atasız, anasız böyüdəcəkdilərsə, niyə onları dünyaya gətirirlər? Niyə onları dünyaya gətirə, gətirməsinlər? O işsizlik boş söhbətdir. İş var,
Allah'ın dostu pazarda gidip durarsan, kiminse yükünü taşırsan iş var. Arkadaş, dede babamız Kəlbəcərdə karvanla yük aparıbdı. Arvat boşamalıydı. O ne demekdi? Ayaklarım maroz atırdı, o baklarım bu olurdu da, maşın da işlemirdi. Geri aile boşanmalıydı, boşanma ne olur? Aynen, məsləhətiniz. Məsləhətim o ailələrin tutmalıdır, övladlarını, atalı övladların, ananı övladların, atalanısı böyütməməlidir. Kimisə əlinə verib, gələcəyin əxlaqsızın və narkomanın şərait yaratmasında ki, o uşaq böyüyəndə heyl olmalıdır. Valideyn yoxsa, imkansızlıqda küçələrdə qalmalıdır. Amma çalış, uşağına da zəhmət örgət. Məsələn, 93-cü ilin müharibəsini də mən görmüşəm. Onu yaşamışam. O acınacaqlı vəziyyəti görmüşəm. O vaxtlarım nə qədər Ferrari vardı. Nə qədər baş pozluqluq vardı. Şəhərə çıxmaq olmur. Bilmirdik kim kimi tutur, kim kimi hara aparır. Dövlətə xidmət eləyənlə, özünə xidmət eləyən bilinmirdi. Bu reallıq həyatımızdır. Amma bu günə şükür. 44 günü müharibədə mən deyərdim ki, xalqımız, cəmaatımız nə tər bir yumruq kimi birləşdisə, nə tər bir yerdə oldusa, Allahın dostu qürurdan adam ağrıyırdı. Sevincidən ağrıyırdı ki, o ölümə adam dik gedirdi. Deməli, təcil yardımlar gəlirdi, xəstəzat daşıyırdı. İnan Allaha, sıravi adamlar, yol polisi ehtiyac deyil, yolu təmizləyirdi. Orada növbəyə duranlar vardı ki, xəstəyə yemək aparan, çörək gətirən, orduya belə də könüllü getmək istəyən, ora yardım eləyən. Üzürsən, mənim bir oğlum var, gəldi, oxuyurdu məktəbdə, gedib yazılmışdı o da. Dedi ki, bəs birinci əskəriyələ getməmiş dedi. Dedi ki, bəs ata, mən də getməmiş dedi. Dün qalı girsə, yaxşı olur. Niyə də yox? Heç kimdən biz artıq deyilik. Bu dövlətdə yaşayırıqsa, bu torpaqda yaşayırıqsa, döyüşməliyik də ölməyə də hazır. Ölməyə yox, öldürməyə hazır olmalıyıq. Var olsun Ali Başkomandanımız, gör nə cür siyasi ali apardılarsa siyasiyyət. Dünya səviyyəsində, söz mübadiləsində də bizim prezidentimizin sözünü üstə söz deyən olmadı. O jurnalistə hansı cavablar verdi, biz onu izləyirdik. Deyərdim ki, 44 günlük müharibəmiz bizim tarixdə, son 250 ilə yaxın tariximizdə ən zəfərli, ən alicənab bir prezidentdir ki, işğal olmuş torpağı qaytardı. Tarixçisiz. Siz mənə bircə hakimiyyətə gələn işləyənlərin birini göstərin ki. Yox, Azərbaycan tarixində olmamışdır. Olmamışdır. Deməli, Allah ulu önlərimizə rəhmət eləsin. Ulu önlərimizin layiqli siyasi kursunun davamçısı İlham Əliyevin sayəsində və digər ölkəmizin ziyalıları sayəsində bu cür qanunu mu deyim, iradəli mi deyim, siyasiyyətin sayəsində qələbə çaldıq. Siz onlara, qarşı tərəfə, böyük hegemon dövlətlər köməkdarlıq eləyirdi. Ancaq o qalib gələ bilmədi. Çünki haqq da cənab prezidentimizdən idi, xalqımızdan idi, dövlətimizdən idi, düzlük də bizdən idi. Və insanlar, o əsgərlərimiz, o şəhidlərimiz bilir ki, öləcək. 93-də də bilirdilər. Niyə qaçırdılar? Çünki onda inam yox idi. Rəhbərliyə İnam yox idi. Kimsə kimə inamı yox idi. Kim mən gedirəm, nəfər olacaq. Amma bu günlərim görsən nə qədər. Bu günlə bundan belə müharibə olsa, mən də işimdən getməyə hamı hazırdır. Allahın dostuna hazırdır. Nəinki kişilər, qadınlar getməyə hazırdır. Biz belə bir dövlətik. Belə bir millətik. Amma belə bir dövlətin, belə bir millətin, bayaq toxunduğum kimi, insanları, cavanları, ailə boşamaqla da fəxir edirsə, bu əcaib işdir, onu tərgisinlər. O yaxşı iş deyil. Ailə nə ilə qursunlar ki? Ailə... Gələcəyin əsgəri yetişir. Kitayski çorab deyil ha. Bir dəfə geyin boşda soyun. Olmaz. Gələcək yetişdir. Övlad yetişdir. Sağlam əvlad. Bəli. Sənin övladın niyə atası böyülməlidir? Yəni, belə olmaq lazımdır ki, həmişə dövlətimizin, prezidentimizin yanında olmaqla bəhəm. Şəhidlərimizi unutmamalıyıq. Qazilərimizə Allah sağlam can versin, yaşasın. O dövlət, o ordu olmasa biz ona qayda bilərdik. İndi böyük torpaq alınıb deyəndə dövlət tanımayaq. Yoxsa deyək, hərə biz bir ağalıq eləyək. Yox. Hətta mən özüm istəyərdim və müraciət edəcəm ki,
bizim kəndə çıxan yolu. Cənab prezidentimiz, ya kimsə, traktor salıb o yol açılsın, Niva çıxır, digər maşına çıxa bilmir. Mən orada tövbəmi bərpa edəcəm. Dövləti nəyin gözləməliyəm? Dövlət mə, hər şey deyil, git, yaşa dolandır. Dövləti nəyin gözləməliyəm? Allah'ın da olsun, sən mi deyirim, işin quran adam üçün, qadın adam sən. Hər şey sənin üçün bahardır. Bəlkə səhv deyirim. Əgər kəndimizə maşın çıxarsa, mən həqiq mənada gələcək, yazda fikrim budur ki, yəni yük maşından söhbət gedir, ha. Mən aparım, orada evimizi bərpa elətdirim. Qayıdış planında görürəm ki, vicdanı olan, imkanı olan, öz-öz evin bərpa eləsi dövlətə yük olmaz. Və vicdanı olan da orada tikilən evlərə, simentinə, daşına, qumuna göz tikməsin. İndiyə qədər nə eləyiblər, eləyiblər. Onu tərgisinlər. Vallahi mən çəkilinə görə demirəm. Ümumiyyətlə sizin layihə yaxşı layihədir ki, rayonlarda belə deyək, fəalları işıqlandırırsa sizlərin minnətdarım. Bu gündə mənim özüm üçün dolanan adamam. Bacardığıma kömək eləyirəm, bacarmadığıma heç pis eləmirəm. Amma o dövlət və dövlətçilik əleyhinə çıxanlara, səs yaradanlara qarşı həmişə mübariz olmuşam. Bu gün də olacağam. Sabah da olacağam. Necə ki yaşayıram olacağam. Ki dövlətimiz, vətənimiz yaşasın. Mənim, əgər yaxşı olsam, dövlətimiz yaxşı olsa, övladı da, gələcəyi də yaxşıdır. Görürsən, bir üzrə iraqlar gedir meşədə cıralmanı cəlayır ki, mənim nəvəm o ağacı gələcək meyvəsini yiyəcək. Niyə biz belə etməyək? Biz də millətik də, gözəl də millətik, Babək nəsiliyik biz, Qacar nəsiliyik. Bir mənalı şəkildə dövlətimiz yaşamalıdır. Sizin kanala, bütün heyətinə, rəhbərliyinə, adi xadiməsindən rəhbər-rəhbərliyinə, hər birinə minnətdarım bilirəm, təşəkkür edirəm ki, bir gün vaxt ayırıb, gəlib, Bərdə rayonunda bu çəkiliş etmişsiniz. Mənim də evim kətdə olduğuna görə bir qıraqda axtara-axtara gəlməyinizə sizə minnətdarım. Sağ olun, var olun.